والصفات صفا فزجرات زجرا فطريقات ذكرى إن إلهكم لباطي الأرض والسماوات والأرض وما بينهم رب المشاريك إنا زينا السماء الدنيا بزينة القباطيل وحسن من كل شيطان مريد لا يستمعون إلى الملأ ويكفرون من كل ذنيب كفرا ولهم عذاب مصير إلا من خطف الخطفة فأتبه شهاب سقيم فاستفتيهم أهم أشد خلاقا أم من خلقنا إنا خلقناهم من طين لازب بل أزفت ويسخرون وإذا ذكروا لا يذكرون وإذا رأوا آية يستسخرون وقالوا إن هذا إلا سحر مبين صدق الله العظيم بسم الله الرحمن الرحيم قال رب اشرح لي صدري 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 بسم الله الرحمن الرحيم لا اله الا الله اعوذ بالله من الشيطان الرجيم اعوذ بالله من الشيطان الرجيم لا اله الا الله وحده لا شريك له لا حول ولا قوه الا بالله لا اله الا الله Ma ilahe illa anta subhanaka inni kuntu minaz zalimin. Özünü zikr et, qorxma, cinin yoxdur. Sehrin var, amma cinin yoxdur. La ilahe illa anta subhanaka inni kuntu minaz zalimin. La ilahe illa anta subhanaka inni kuntu minaz zalimin. La havla ve la kuvvete illa billahil aliyyil azim. La havla ve la kuvvete illa billahil aliyyil azim. La havla ve la kuvvete illa billahil aliyyil azim.
الحمد لله حمد بالعقوبة لا بالله العظيم لا حمد بالعقوبة لا بالله العظيم لا حمد بالعقوبة لا بالله العظيم بسم الله الرحمن الرحيم قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابدكم ما عبدتم ولا أنتم عابدون ما أعبد لا Qətəmə. Yaxşı, bizi şeyləyirsən, bax, əlinsinə bir nöqtəyə bax, gör haram, haram görürsən, nə görürsən, yaxşı, sonra axıda deyərsən bizə. O dua vaxtdan olur, siyas vaxtdan olur, sonra bağlanır görürsün. Sonra bir müddət var. İnşallah təmizlənmə olur. Su içəyəmək Su, var mı demişdə su? Alıb su. Mən onu zəmsəm, suyunu alıram, qatıram. İşi də suyu su alırsın. Baxın, soyuqda bu, qaqa şəkildə bu, qaqa bütün var. İnşallah bundan da qursuna qaqaş. Nə olmuşdu ki? Sehri var, biraz özü o şeyləri çoxu, biraz özü təhsil salıb. Sehir, yəni kimsə sehir eləyib buna? Bax, cadu sehir... Bəzən bu sehirdən də başqa, insan çox maraqları cinlərlə eşitlər, ağırsa gözlər. Yeni sehir olmuşa tutar. Sehir, yəni o insan cadu eləmək deyirlər, o idi. Bəli, bəli. Alamət var, bəzən bizə yaxşı verdik. O, elədiyiz dua... Bizə ağırda rahatladıq, ayaq əsatında rahatladıq. Yəni cin vurmasınsa qardaşın, cin oturacaq yerdə bədənin var idi. Necə? Elə cin vurma qədər də bu da eyni şey. Cin vurması olsa oturacaq yerdə bədənə. Hə. Oxuyanda. Baytın qardaş, qadın olsan, eyni oxuduqlarını təzən olsun buna. Qardaşı çift. Hə, su qəsəsən.